Gəlin öyrəndiklərimizi bir neçə tapşırıq əsasında möhkəmləndirək. Gördüyünüz kimi şəkillər verilibdir və bu şəkillərdə baş verən hər bir hadisə indi bu dəqiqə baş verir. Ona görə də biz cümlələri indiki davamedici zamanda düzəltməliyik. Əgər istəsəniz, siz də mənimlə birlikdə videonu saxlayaraq tapşırıqları işləyib, daha sonra mənimlə birlikdə yoxlaya bilərsiniz. Birinci şəkildə gördüyünüz kimi, she is eating an apple. O, alma yiyir, yəni indi alma yiyir. İkinci şəkildə, he is waiting for a bus. Yuxarıdakı wait feilini istifadə etdik. He is waiting for a bus. O, avtobus gözləyir. Üçüncü şəkildə, they are playing football. Onlar futbol oynayırlar. Dördüncü şəkildə, he is lying on the floor. O, döşəmədə uzanır. Lying feilini ing artırarkən ie hissəciyi düşəcək və y hərfi əlavə olunacaqdır. Növbəti 5-ci şəkildə they are having breakfast. Onlar səhər yeməyi yeyirlər və sonuncu şəkildə isə she is sitting on the table. O, stolun üstündə əyləşir. Gördüyünüz kimi şəkillər verilibdir və bu şəkilləri təsvir edərkən biz indiki davam edici zaman istifadə etdik. Yəqin ki, bir çox abituriyentlər bilir, bu fikrim abituriyentlərə aiddir. Artıq gələn ildən 9 və 11-ci siniflərin buraxılış imtihanlarına artıq yazı düşəcək, yəni hər hansı bir şəklin təsviri düşəcək. Baxın, bu şəkilləri təsvir edərkən, əgər hər hansı bir hadisə təsvir olunubdursa şəkildə, o şəkilləri izah edərkən, yazarkən, cümləyə çevirərkən siz indiki davamedici zamandan istifadə etməlisiniz ki, cümlələriniz tam düzgün alınsın. Ona görə indiki davamedici zaman, yəni present continuous sizə çox lazım olacaqdır.